8 illik evliliğini kardeşi kızına göre bitirdi. Kişi evlenme için iki uşağı anası olan kardeşi kızını kaçırdı. Tükürpədici hadisə hansı filmde yok, məhz ölkəmizdə, Gəncə şəhərində baş verib. 3 uşağı atası 38 yaşlı Həsən Səfərov kardeşinin 23 yaşlı kızını kaçırdı. Hətta bu azmış kimi onunla dini nikaha da daxil olub. Bu haqda məlumatı Həsənin ayrılmaq istədiyi həyat yoldaşı Həmidə Səfərova verdiyində bizə inandırıcı gəlmədi. Ancaq təəssüf ki, təfərrüatlar bizi dəhşətə gətirdi. Onun sözlərinə görə, əri ilə qaynı qızı bir ay əvvəl qoşulub qaçıblar. Oysa uşaqlarını götürərək Beyləqanda öz ata evinə qayıdıb. Qadın deyir ki, əri ilə qaynı qızının münasibətlərindən evləndikdən biraz sonra şübhələnib. Amma hər dəfə bu mövzu açılanda, həyat yoldaşı onu müxtəlif vasitələrlə təhdid edib. Qardaşı qızını götürdü apardı, doğmaca qardaşı qızını apardı. Onun aləli olduğuma müddətində 9 ayında ondan şübhələndim ki, bildim ki, bundan əlaqələr var, çoxunda orada şeylədi. Və üstümə şər atdı. Mən bu uşaqla şantaj edirdi və uşaq deyirdi, mənim uşağım deyil, belədir. Mən uşağı təsdiq elədim də, yəni həqiqətə çıxardım ki, uşaq bizim uşağım. Həsən Səfərovla telefon əlaqəsi saxlamağa cəhd etsək də, bu baş tutmadı. İdeaların doğru olub olmadığını öyrənmək üçün Həsən Səfərovun evinə yollandıq. Buradan eşitdiklərimiz də dəhşətli idi. Burada yaşayır, yaşamaq, indi yaşamır, çıxıb gedib anası. Nə vaxtdan gedib? Hardasa ayın, nə bilim, 15-dən 20-sindən biri gedib, yoxdur. Onlar isə bilir, 20 gündür gedib. Hə, 20 gündən çıxıb. Bəs harada yaşadığını bilirsiniz mi? Yox, vallahi bilmirəm. Deyilə başqa bir gəlin götürüb qaçıb, orada yaşayır, bilmirəm. Bəs o qaçırdığı adam nə idi, qohumunuz adıdır, yoxsa? Nə bilim, vallahi. Məlumatınız yox. Məlumat olsa da mən nə deyə bilirəm ki, sizə? Yox, nə edib? Həmin o qadın deyir ki, belə qanda yaşayan. Güya o öz qardaşının qızından evlənir. Elədir. Elədir. İndi mən amma danışa bilmərəm axı o vaxtda. Onda belə çıxır, o ayrılıbdır sonra bununla. Yox. Mən belə eşitdim ki, bu ərini evdə qoyub qaçıb. Buna qoşulub qaçıb. Üç uşağı da ərinin yanında qoyub. Həyat yoldaşı Həmidə Səfərova deyir ki, ərinə qoşulub qaçan qaynı qızı evli olub, iki uşaq anasıdır. Əmisi ilə evlənmək üçün iki uşağını da yoldaşının üstünə atıb. Boşanardı, qutarardı, başqasını gedib alsaydı bir-biri məni yandırmazdı. Amma Tembul getdi o qızı mənim üstünə gətdi. Hə, elə bir öz balasını gətirib üstünə. İki dənə uşağı var idi, bir qız, bir oğlan var idi, qızı şişası idi, heç cürə mal deyiləmirdi, götürdü atı yoldaşın üstünə və gecə ilə çıxıblar bunlar, gecə ilə çıxıb gedib. Hə. Və onların görüntüləri də var, televizorda da istədi oğlan çıxmağa və özü istəmədi. Qadının sözlərinə görə əri ilə qızın üstünə tez-tez davalar düşüb, sonda kişi boşanmaq üçün məhkəməyə müraciət edib. Amma uşaqları az yaşlı olduğundan hakim boşanmanı bir müddət təxirə salıb. Kişi də boşanma olmadan rəsmi nikahda ola-ola bu üsulu əl atıb. Yəni götürüb qaçıb? Bir aydır. Bir aydır bir yerdə bitirdi. Yəni ondan əlaqə yox. Ailə olmadan qabaqdan bir əlaqələr var və sonra onun ailəsi oldu. Belə də. Hə, yox, boşanmadan aparıb da yanım. Məndən rəsmi nikahda olurlar, başqasının üstünə gətirib. Qutaraydı eləyərdi, ondan sonra nə qədər aparıb, qalırsa. Amma mən burada səsimi eşitirsə, mən Həsən özümü tut deyirəm ki, Həsən, ən azından uşaqlarım var ortada. Bu hadisə qəribdən gələn ağır təsirlərlə mədəniyyət və mentalitet deqridasiyasının bariz nümunəsidir. Öz qanından olan biri ilə belə bir addım nə adətlərimizə, nə də mənəvi dəyərlərimizə sığmır. Kişini qorumaqla mükəlləf olduğu namusuna xəyanət kimi görünən bu halı bütün cəmiyyət pisləməli. Tarix və öz dəyərləri ilə ad salmış Azərbaycan ailəsinin belə mənfi hallardan qorunmasına çalışmalıdır. Görünən qəribdən gələn təsirin qarşısında bəziləri aciz qalıb. Bu fakt bir daha göstərir ki, milli mənəvi dəyərlərimizə sahib çıxmalı, gələcək nəsillərə alınaçıq şəkildə ötürməliyik.